صل على محمد وآل اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الرحمن علم القرآن خلق الإنسان علمه البيان الشمس والقمر بحسبان والنجم والشجر يسجدان والسماء الرحمن علم القرآن خلق الإنسان علمه البيان الشمس والقمر بحسبان والنجم والشجر يسجدان والسماء خلق الإنسان من
صلصال كالفخار وخلو الجن من مارج من نار أبي رب المشرقين ورب المغربين رب المشرقين ورب المغربين بكما تكذبان مرج البحرين يلتقيان بينهما برزخ لا يبغيان مرج البحرين يلتقيان بينهما تكذبان كل من عليها فان كل من ويبغى وجه ربك ذو الجلال والإكرام فبأي آلاء ربكما تكذبان كل من عليها فان ويبغى وجه ربك ذو الجلال والإكرام صلى الله العلي عظيم سبحان ربك رب العزة عما يصفون والسلام على المرسلين والحمد لله رب العالمين اللهم اهدنا بحلاية القرآن ونجنا من النيران بكرامة القرآن وارفع درجاتنا بناية القرآن اللهم اجعل القرآن لنا في الدنيا راحة وفي القبر مونسا وفي القيامة شفيعا ومن النار سترا وهجابا وعمنا وعمانا وإماما بفضلك
وجودك وكرمك يا أكرم الأكرمين ويا أرحم الراحمين والحمد لله يا رب العالمين. Şehitlerimizin ruhu şad olsun. Ölenlerimizin ruhları şad olsun. Allah Beyt Aleyhisselam'dan bizleri ayrı salmasın inşallah. Allah gelen günlerimizi heyre mübeddel eylesin. Bi hakki nebiyyina ve alih ve bil Fatiha. Allah. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Rahmanirrahim. Maliki yevmiddin. Allah'ın salamı, rahmeti, bereketi hamımızın üzerine olsun inşallah. Allah Teala bu rahmet, bereket, mağfiret dolu geceni, saati bizlere, sizlere mübarek eylesin inşallah. Şaban ayı geçen söhbətlerimizde, xütbələrimizde qeyd etmişdim. Şaban ayı üç mübarek aydan biridir. Ve Şaban ayı Hicri qəməri təqvimində yeganə aydır ki, bu ayda şəhadət yoxdur. Bu ay başdan başa mövludlarla, bərəkətlə, məğfirətlə dolu bir aydır. Ay özü bərəkətli aydır. Ayın günləri bərəkətli günlərdir. Ayın gecələri bərəkətli günlərdir. Ay mübarək gündür, günləri mübarəkdir, gecələri mübarəkdir, fəzilətlidir. Və məxsusən bu günlər ki, biz bura yığışmışıq, İmam Hüseyn əleyhissalamın mövludu, Babil Həvaiz Əbəlfəz ağanın mövludu, İmam Zeynalabdin əleyhissalamın mövludu, qarşıda Həzrəti Əli Əkbərin mövludu və daha qarşıda İmam Zaman ağanın mövludu. Allah Teala bu mövludları, bu günləri, bu fəzilətləri bizlərə mübarək eyləsin inşallah. Və bu gecələrdə, bu saatlarda, bu günlərdə, bu ayda etdiyimiz ibadət, itaat duaları Allah Teala bizlərdən, sizlərdən qəbul eyləsin inşallah. Allah Teala bir bəndəsini sevərsə, bütün rəhmət qapılarını onun üzünə açar. Xoş o bəndənin halına ki, Allahın sevgisi, inayəti onun üzərində olsun. Və bugün biz elə bir şəxsiyyətlərin qapısına gəlmişik ki, məclisinə yığışmışıq ki, Allah o bəndələri seçib, sevib və Allahın rəhməti o bəndələrin üzərindədir ki, Allahın rəhməti o bəndənin üzərinə sonsuz olaraq nazil olmuşdur və o şəxslər, o bəndələr bir ömür bəşər tarixində özlərindən sonra iz qoydular. Bu şəxsiyyətlər, bu böyük varlıqlar, bu mübarək insanlar Allahın bəşər üçün, insanlıq üçün göndərdiyi bir nümunədir, bir ülgüdür, bir idealdır, bir şəfaatçidir, bir xilaskar missiyasını oynayıblar, rolunu oynayıblar. Baxın, zaman-zaman Peyğəmbər Rəsulü Xuda, Allah Teala onu peyğəmbərliyə məbus etdikdən sonra insanları cəhalətdən xilas etmək üçün məbus olmuşdu, göndərilmişdi. Məsumlarımız hamısı, imamlarımız hamısı, əhl-i beyt hamısı insanların xilası üçün, insanlıq üçün göndərilmişdilər, seçilmişdilər. Və bugün məclisinə yığışdığımız şəxsiyyət, varlıq, Həzrət Rəsulullah buyurub ki, əti ətimdəndir, qanı qanımdandır, canı canımdandır. Buyurub ki, İlahi Pərvərdigara, mən onu sevirəm, sən də onu sev, onu sevəni də sev. Və biz söhbətimizin əvvəlində çox vaxt müraciət elədiyimiz Kavsar surəsi məhz bu ailə haqqında, bu Əhl-i Beyt haqqında nazil olmuşdu. Xanım Fatimə-i Zəhra sallallahu əleyhə haqqında nazil olmuşdu. İmam Hüseyn əleyhissalamdan danışarkən İmam Hüseyn əleyhissalam o qədər geniş bir belə deyək, auditoriyanı deyək mi, geniş bir əhatəni özündə cəm etmişdi ki, biz İmam Hüseyn əleyhissalamdan danışanda
xanım Fatimə Zəhra salamun aleyhə yadımıza düşür. İmam Hüseyin əleyhissalamdan danışanda Əli əleyhissalam yadımıza düşür. İmam Hüseyin əleyhissalamdan danışanda İmam Həsən Müştəbə əleyhissalam. İmam Hüseyin əleyhissalamdan danışanda Hazreti Resulullah alemlere rahmet olan sonuncu peygamberimiz yada düşür. İmam Hüseyin Aleyhisselam'dan danışanda Hanım Zeynep salamun aleyha yadımıza düşür. İmam Hüseyin Aleyhisselam'dan danışanda Kerbala hadisesi, Aşura hadisesi yadımıza düşür. İmam Hüseyin Aleyhisselam'dan danışanda Şehidi Meştebi yadımıza düşür. İmam Hüseyin Aleyhisselam'dan danışanda Şefaatçi Meştebimize, Şefaat veren yadımıza düşür. Dikkatimizi cəlb edir. Ve dedim ki, İmam Hüseyin Aleyhisselam'dan danışanda Hanım Fatıma Zehra salamun aleyha yadımıza düşür. Bakın Hazreti Resulullah buyurub ki, vahiyyə biz'ati minni, vahiyyə qalbi və ruhi beynə cəmbi, mən əzaha fəqat əzani və mən əzani fəqat əza Allah. İnna allaha liyəqzəb liqəzəbi Fatimə və yərzə lirzə Fatimətə. Hazreti Resulullah buyurdu ki, Fatime-i Zehra salamullah aleyha benim bir parçamdır, kalbimin bir parçasıdır, bedenimin bir parçasıdır. Vahiyye kalbi, o benim kalbimdir. Ve ruhi, o benim ruhumdur. Beyne cembi, yanımda, özümde olan ruhumdur, özümdür. Femen azaha fakat azani. Herkes hanım Fatime-i Zehra'ya əziyyət verərsə, əzab verərsə, elə bil mənə əzab və əziyyət vermişdir. Hər kəs mənə əzab əziyyət versə, elə bil Allaha qarşı əzab əziyyət vermişdir. İnna allaha liyəqzəb li qəzəbi Fatimə. Allah Teala xanım Fatimə-i Zəhranın qəzəbi ilə qəzəblənər. Və yərzə li rıza Fatimə. Və xanım Fatimə-i Zəhra salamun əleyhanın rizayətini əldə etmək, Allahın razılığını əldə etməkdir. Biz bugün Hanım Fatime Zehra salamlı Əlihanın evində dünyaya gələn İmam Hüseyin Aleyhisselamın mövluduna, Babil Həvaiz Əbəlfəz ağanın mövluduna, İmam Zeynəl Abidin Aleyhisselamın mövluduna yığışmışıq və hədisdə buyurur ki, "Və yərzə lirzə Fatimə." Allah Teala Hanım Fatime Zehra salamlı Əlihanın razılığı ilə Allah da razı olar. İnsan bu məclislərin keçirilməsi ilahi razılığı əldə etməkdən ötürüdür. Bu məclislərin keçirilməsi ilahi məhəbbəti, sevgini əldə etməkdən ötürüdür. Və hər kəs bu məclislərə gəlirsə, təşrif buyurursa, gəlişi ilə bu nurani məclisə gəlirsə, Allahın rizayətini əldə edir. Niyə? Çünki siz bugün bu mövludda iştirak etməklə Peyğəmbəri sevindirmiş olursunuz, Fatimə-i Zəhranı, İmam Əlini, İmam Həsəni, Xanım Zeynəbi, 14 məsumu sevindirmiş olursunuz, Zəmanə imamını sevindirmiş olursunuz. Və bugün bu məclisdə sizlərlə bərabər məsumlar iştirak edirlər, İmam Hüseyin Aleyhisselamı sevənlər iştirak edirlər, mələklər bu məclislərdə iştirak edirlər. Peyğəmbər Rəsulü Xuda bunları o qədər çox sevərdi ki, onlara olan sevgisi, məhəbbəti İmam Hüseyin Aleyhisselama, İmam Həsən olan İmam Həsən Aleyhisselam, İmam Hüseyin Aleyhisselam olan sevgisinin, məhəbbətinin həddi hududu yox idi. Mən bir neçə məqamı sizin nəzər diqqətinizə çatdırım. Xanım Fatime-i Zəhra salamlı əleyhə dünyaya gələndə Allah Teala Quran-ı Kerimdə Xanım Fatime-i Zəhra salamlı əleyhə ilə bağlı hansı surəni nazil edib? Kavsar surəsi. Bismillahirrahmanirrahim. İnna ataynakal kavsar fəsəlli rabbika vənhər. İnnə şanik olabdər. Hər mövludlarda buna toxunmaqda məqsədimiz odur ki, insanlar düşünüb təfəkkür eləsinlər ki, xanım Fatime-i Zəhra salamlı əlihə Allahın sevib sesli bir bəndədir. Və Allah Teala buyurur ki, öz Peyğəmbərinə biz sənə kövsəri, yəni elə bir nemət əta elədik ki, onun sonu yoxdur, həddi yoxdur. Sonsuz bir nemətdir. O nemət də əsas nədən ibarətdir, kimdən ibarətdir? İmamlardan ibarətdir, məsumlardan, əhl-i beytdən ibarətdir. Peyğəmbər Rəsulü Xuda qızı xanım Fatimə-i Zəhra salamlı əleyhə ilə görüşəndə ya öz evində, ya onun evində bir məqamı deyim, onun əllərindən öpərdi, üzündən öpərdi, gözündən öpərdi, oxşayardı onu, qoxusunu alardı. Peyğəmbər Rəsulü Xuda İmam Həsən Əleyhisselamı üzündən öpərdi, gözündən öpərdi, sonda dodağından öpərdi. Peyğəmbər Rəsulü Xuda
İmam Hüseyin Aleyhisselam'ı üzündən öpərdi, gözündən öpərdi, sonra boğazından öpərdi. Əbəlfəz ağanı da Hazreti Ali Aleyhisselam qollarından öpərdi. Biz tarixə sonra baxırıq ki, Hazreti Resulullah'ın bunlara o qədər məhəbbət, sevgi və xüsusən bunların üzündən, gözündən, boğazından, dodağından, əlindən öpməsinin hamısının dəlili varmış, sübutu varmış ki, gizli məqamları var, sonraki dövrlərə bir mesajdır. Və Peyğəmbər Rəsul Xudanın Kərbala torpağının öpməsi barədə də hədislərdə bizdə kifayət qədər məlumat var. İndi ki biz alnımızı bu səcdəyə qoyanda torpağa qoyuruq, həmən alnımızı qoyduğumuz səcdəyə getdiyimiz torpağı sonra öpürük, bəzən üzümüzə sürtürük. Bunu hədislərdə, baxın Biharul Ənvarda, Sahih Buxarıdə Həzrət Rəsulullah İmam Hüseyn əleyhissalamın o Kərbala türbətini birinci özü öpüb, oxşayıb, qoxuyubdur. Yazırlar ki, bir gün Cəbrail əleyhissalam vəhi mələyi nübüvvət evinə, vəhi evinə daha gəlir, Həzrəti Rəsulullahın evinə. Həzrəti Rəsulullah Ümmü Sələmə ilə bir yerdə idi. Ümmü Sələməyə buyurur ki, sən qapıda qal, heç kəs qapıdan içəri keçməsin. Ümmü Sələmə də qapıda qalır, Həzrəti Rəsulullah vəhi mələyi ilə, Cəbrail əleyhissalamla söhbət edir, danışır. Bu zaman deyir ki, 4-5 yaşlarında olan İmam Hüseyn əleyhissalam evə daxil olur. Yəni, vəhi mələyinin gəldiyi vəhi evinə əhl-i beytdən, Peyğəmbər və əhl-i beytdən başqa ses daxil ola bilməzdir. Onlar istisnasız icazəsi ora daxil olardı. Və İmam Hüseyn əleyhissalam ora daxil olur. Həzrəti Rəsulullah İmam Hüseyn əleyhissalamı başlayır, onu qucaqlayıb, oxşayır, öpür. Cəbrail əleyhissalam ondan sual edir ki, sən İmam Hüseyn əleyhissalamı çox sevirsən, onu çox istəyirsən. Həzrət Rəsulullah buyurur ki, bəli, onu çox sevirəm, çox istəyirəm. Cəbrail əleyhissalam orada Həzrət Rəsulullaha Kərbala vaqiəsini, Aşura hadisəsinin bəzi məqamlarını çatdırır. Həzrət Rəsulullah bunları eşidəndən sonra deyir ki, İmam Hüseyn əleyhissalam üçün buyurur ki, İlahi Pərvərdigara, Allahım, Hüseyn məndəndir, mən də Hüseyndənəm. Allahım, Hüseyni sev, onu sevəni də sev. Hüseyni sevəni də sev. Demək ki, Allah sevgisinə, Allaha olan məhəbbət, Allaha olan yolun vasitələrindən biri də Quran, Peyğəmbər və Əhl-i Beytdir. Çünki Həzrət Rəsulullah buyurur ki, Allahım, Hüseyn məndəndir, mən də Hüseyndənəm. Allahım, Hüseyni sev və hər kəs ki, Hüseyni sevərsə, Həsəni sevərsə, Əhl-i Beyti sevərsə, onu da sev. Demək, ilahi sevginin yaxın yollarından biri Əhl-i Beytdir, İmam Hüseyn əleyhissalamdır. Peyğəmbər Rəsulü Xuda dedi ki, Kərbala torpağını öpüb, Ümmü Sələmənin dilindən dedi ki, Həzrət Rəsulullah bir gün yatmışdı və ayıldı, başladı ağlamağa. Əlində nə isə vardı, onu öpdü, təzdən yenə yuxuya daldı, yenə ayıldı, yenə ağladı. Bu hadisə 3-4 dəfə təkrar olundu, çox narahat oldum. Dedim, ey Allahın Rəsulu, niyə rahat yata bilmirsən və yaxud yatandan sonra niyə oyanırsan, niyə ağlayırsan, hər dəfə gözyaşı tökdükdən sonra niyə əlində olan nə isə öpürsən, nədir o sənin əlində olan? Həzrət orada Ümmü Sələməyə, Cəbrail əleyhissalamın, Peyğəmbər Rəsulü Xudaya, İmam Hüseyn əleyhissalamla bağlı Kərbala hadisəsinin məqamlarını anladır və buyurur ki, mən canı canımdan, əti ətimdən, qanı qanımdan olan İmam Hüseyn əleyhissalam üçün ağlayıram. Bu əlimdəki, ovcumdakı da Kərbala türbətidir. Bunu qoxuyuram, iyiləyirəm, öpürəm. Oğlum Hüseynin qanı bu torpaqda töküləcək. Haçan bu torpağı qırmızı rəngə boyandığını görsən, bil ki,
oğlum Hüseyin'i şehit ediblər. Bu məqamı ona görə dedim ki, dedim Hazreti Resulullah xanım Fatimə Zəhra salamı əleyhanı öpürdü, İmam Hüseyin əleyhissalamı, İmam Həsən əleyhissalamı, Əli əleyhissalam Əbülfəzağanı öpərdi qollarından. Bütün bunların hamısında hikmət var, sirr var. Və Hazreti Resulullah o mübarək Kərbəla torpağını, hələ İmam Hüseyin əleyhissalam şəhid olmamış, onu öpərdi. İmam Hüseyin əleyhissalam dünyaya gələndə Peyğəmbər Resulxuda vəhiy mələyinin vasitəsilə adını qoyur. Bilirsiniz, Həsən, Hüseyn adları Musa əleyhissalamın qardaşı, Musa Peyğəmbərin qardaşı Harunun övladlarının adının ərəb versiyasıdır. Peyğəmbər İmam Hüseyn əleyhissalam dünyaya gələndə qulağına azan oxuyur, iqama oxuyur. Hətta bəzi rəvayətlərdə var ki, Peyğəmbər Rəsulxuda öz dili ilə ona təam verib, yemək verib, onu doyuzdurubdur. Necə quş quşu öz balasını yedizdirər. Bax, o şəkildə rəvayətlərdə vardı ki, İmam Hüseyin əleyhissalamı ona yemək veribdir. Ona görə Həzrət buyurur ki, əti ətimdəndir, qanı qanımdandır, canı canımdandır. Adını qoyub, mübarək adını qoyub, öpüb, qucaqlayıb və bu nəvəsini, yəni İmam Hüseyin əleyhissalamı, İmam Hüseyin əleyhissalamı çox sevir, ona xüsusi bir məhəbbəti vardır. Bugün biz o şəxsləri anırıq ki, onlar Allah və onun Peyğəmbərinin ailəsində, evində böyüyüb, boya başaçıb tərbiyə alıblar. Bir gün biz o şəxsləri anırıq ki, onları Allah və onun Peyğəmbəri sevib. Bugün biz o şəxsləri anırıq ki, Peyğəmbər onları o qədər sevgisi, məhəbbətlə qarşılayardı ki, məsciddə, minbərdə xütbə edərkən, əgər İmam Həsən, İmam Hüseyin əleyhissalam daxil olasaydı, Peyğəmbər Rəsulxuda onları düşərdi minbərdən, öpərdi, qucaqlayardı, gəlib minbərdə dizin üstünə qoyub, sonra möcüzəsini, söhbətini davam edərdi. Peyğəmbərin onlara o qədər məhəbbət, sevgisi vardı. Bugün biz o varlıqları yad edirik ki, Allah Qur'an-ı Kerimdə nə buyurur? İnnəmə yuridillahu liyusifə ənkumur ricsə əhləl-beyti və yutəhirəhu və yutəhirəkum tətirə. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, biz əhl-beyti hər bir pislikdən, çirkinlikdən uzaq etdik, onları təmiz, pak, mütəhər qərar verdik. Bugün biz o şəxsləri yad edirik ki, Kövsər surəsi onlar haqqında nazil olubdur. Biz bugün o şəxsləri yad edirik ki, Allah Qur'an-ı Kerimdə buyurur ki, Qul la əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurba. Bunlara qarşı məhəbbət sevgidən başqa bir şey istəməyib. Biz bunları həyatımız üçün bir nümunə götürmüşük. Və bugünkü gün bu nümunələr, bu ideal insanlar, bu gecə ki biz bunları yad edirik, inşallah fikrimi tamamlayayım dua ilə. Bu gecə Allah Taala'dan istəyək ki, Allah Taala bizləri, sizləri bağışlasın, Allahdan bağışlanmaq diləyək, Allahdan əf diləyək. Bizlərin günahlarımız çox, həddən artıq çoxdur. Hamısından da Allah Taala'nın xəbəri vardır, Allah Taala'ya əyandır. Amma Allah Taala özü buyurub ki, bəndə məndən istəsin və məni çağırsın, məni dua etsin, məndən bağışlanmaq istəsin, tövbə etsin. Allahım, bu gecələrin hörməti xatirinə, bu saatların hörməti xatirinə, bu vaxta xatir, bu məkanlara xatir, bu məclislərə xatir, bu müqəddəs varlıqlara xatir, hansı ki fürsət bilirik, ilahi pərvərdigara, sənə acizana yalvarırıq, səndən acizana istəyirik. Bizləri bağışladığın, əff elədiyin bəndələrdən qərar vergin, ilahi pərvərdigara. Bizləri bu qapından naümid qovma, ilahi pərvərdigara. İlahi, ümidimiz sənsən, sənin dərgahına gəlmişik. Göndərdiyin Qur'anı sənlə öz aramızda vəsilə qərar verir. Qur'ana xatir bizləri bağışla ki, ilahi pərvərdigara. İlahi, sənin dərgahına Peyğəmbər Rəsulxudanın vasitəsi qərar veririk. Peyğəmbərə xatir bizləri əff eylə ki, ilahi pərvərdigara. İlahi, şəhidlər ağası olan, cənnətlər, cənnət cavanlarının ağası olan İmam Hüseyn əleyhissalama, İmam Həsən əleyhissalama xatir. Səni and veririk bizim günahlarımızı bağışla. İlahi, qolları qələm olan, Babül Həvaiz, hazətlər qapısı olan Əbülfəz ağaya and verir ki, bizləri bağışlanmamış bu dünyadan o dünyaya aparma. İlahi pərvərdigara, mövludu olmuş bu gecələr xatirinə İmam Zeynul Abidin,
ibadət edənlərin ziyneti, İmam Səccad səcdə edənlərin ən gözəli, ən çox səcdə edən imamımızı an verir. İlahi Pərvərdigara, bizləri bağışlanmamış bu dünyadan o dünya aparma. İlahi Pərvərdigara, bu imamın eşkinə xəstələrimizə, məriz mərizələrimizə şifa verginən. İlahi Pərvərdigara, bu ayda mövludu olan cavanlar ağası Həzrəti Rəsullaha oxşayan Əli Əkbərə an veririk. İlahi Pərvərdigara, cavanlarımızı bizləri bağışlanmamış bu dünyadan o dünya aparma. İlahi Pərvərdigara, səni an veririk qarşıdan gələn bəraət gecəsinə, İmam Zaman ağanın mövluduna. İlahi Pərvərdigara, bizi köməksiz, yardımsız qoyma günə. İlahi Pərvərdigara, ağanın zuhurun təcil eylə, haqqı ədaləti nuru yer üzərində bərqərar eylə. İlahi Pərvərdigara, bizi Qur'ansız, əhl-i beytsiz qərar vermə. Qəlbimizdən Qur'an, Peyğəmbər, əhl-i beytin sevgisini daimi qərar ver. İlahi, dünya və ahirət bizi Qur'an, Peyğəmbər, əhl-i beytdən ayrı salma. İlahi Pərvərdigara, bizə dua edən, bizdən dua istəyən və bugün dua edənlərin də dualarını qəbul eylə. Esselamu aleykum və rəhmətullah və bərəkatuhu. Mövlud darbız mübarək olsun, bərəkətli olsun, xeyirli olsun inşallah. Mövludumuzun mübarək, bərəkətli olmasına Muhammed Ali Muhammedə sələvat edəyələr. Muhammedə İmam Hüseyin Aleyhisselamın müqəddəs mübarək baş ruhunu yad edək, salavat zikr edək. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Gözəl bayram münasibəti ilə ilk növbədə İmam Zaman ağaya təbrik ərz edirəm. Ondan sonra siz əziz möminlər, möminələr, bayramınız mübarək olsun. Gələn günlərimiz xeyrə mübəddəl olsun. Bugün Həzrəti Peyğəmbərimizin sevinc günüdür. Xanım Fatimənin sevinc günüdür. İmam Əlinin sevinc günüdür. Dünyaya göz açandan sonra Həzrəti Rəsul-i Əkrəmin yanına Cəbrail mələk gəlib, Allahın salamını ona söyləyəndən sonra buyurur ki, ya Rəsulallah, səninlə Əlinin nisbəti Musa ilə Harunun nisbəti kimidir. Musadan sonraki Peyğəmbər Harun Peyğəmbəridir, səndən sonra da xilafət Əli ibn Əbi Talibindir, ilahi xəlifə. Və Musa Harunla necə qardaş idisə, siz də bir-birinizlə qardaşsınız. Və bu uşağın da adını Harunun oğlu olan Şübeyrin adını qoyasınız. Allah belə istəyib ki, Şübeyrin adı. Şübeyr İbrani dilindədir. Amma ərəb dilində çevirəndə Hüseyn olur. Bunun adını qoyarsınız Hüseyn. Şəbər və Şübeyr, yəni ki, ərəb dilində Həsən və Hüseyn. Harun Peyğəmbərin övladlarının adıdır ki, Allah Taalanın izni ilə övladlara bu gözəl mübarək ad verildi. Yəni, İmam Həsən ilə İmam Hüseyn əleyhissalamın adı Allah tərəfindən verilib. İlk dəfə qucağına babası Peyğəmbər alır. Sağ qulağına azan, sol qulağına iqamı oxuyur və ilahi mərifətlə uşağı tanış edir. Uşağın 7 günlüyündə anası xanım Fatimə Zəhra əleyhissalam qurbanlıq kəsdirir və onun da ətini fəqir fuqaralara, yoxsullara sevinc ilə hədiyyə edir, bəxş edir. Ailə sevinir. Gözəl bir, yəni ki, viladətin başlanğıcı idi. Peyğəmbər Əkrəm uşağını həmişə İmam Hüseyni qoyardı dizinin üstünə. Bunu bütün kitablarda qeyd olunur. Və bu cür deyərdi. Sən imamsan, imam oğlusan, imamların atasısan. Sənin nəslindən 9 imam gələcək və sonuncu imamda bəşəriyyəti xilas edən Məhdi olacaq. Allahumma salli ala Muhammed. Yəni o imamdır ki, yeganə imamdır ki, məsum. İmamın özü məsumdur. Atası İmam Əli. Anası xanım
Fatimə. Ata ana məsumdur. İmam Zeynalabidin atası məsumdur, anası məsum deyil. İmam Muhammed Baqir atası məsumdur, anası məsum deyil. Amma İmam Hüseyn atası da məsumdur, anası da məsum. Mübarək bir övladdır. İmamın ümumiyyətlə fəzilətləri haqqında, qiyamları haqqında kitablar yazıblar. Çoxlu kitablar yazıblar. Mən çox çalışdığım qədər istəyirəm qısa eləyim. İşte vaxtınızı almayayım. O kitabların içində alimlərdən biri qeyd edir ki, ruhi mənəvi cəhətdən mənəvi fəzaya daxil olan kitablar azdır İmam Hüseyn əleyhissalam haqqında yazılan kitablar içində. Biri də Xəsaisul Hüseyniyyə. İmam Hüseyn əleyhissalamın xüsusiyyətləri adır kitabdır ki, Şeyx Cəfər Şüştəri həm alim olub, müctəhid olub dövrünün, böyük alim olub. Onun yazdığı kitabdır ki, deyir həmən Şeyx Cəfər Şüştəri belə bir kəlam qələm, yəni qeyd edir, yazı olaraq qeyd edir. Və öz haqqında, özü haqqında başlayır özünü qınamağa. Və deyir ki, görürəm ki, saçlarım ağarıb, qocalmışam. Ömrümün kasası eyiblərlə dolub. Fikirləşdim ki, qalan ömrümü təqva və elm, əməl ilə qalan ömrümü keçirdim. Böyük bir alimdir. Təqvalı bir alimdir, mənəvi bir alimdir. Bu alim deyir ki, ömrümün yarısı gedib qocalmışam. Amma bir şey elə əldə eləməmişəm. Öz-özünə giləylənir. Gör biz nə gündəyik, necəyik, haldayıq. Yəni, hansı halımıza gülərik biz? Sonra qeyd edir. Deyir ki, oturdum öz nəfsim ilə söhbət etdim. Şeyx Cəfər Şüştəri deyir, öz nəfsimlə söhbət etdim. Gördüm ki, mənim tövbəmin qəbul olunması və keçmişdə əldən verdiyim fürsətlər ki var, əldən çıxıb, onun yerini ki bir şey doldura bilməz və bunun üçün ən gözəl fürsət Əba Əbdillah, İmam Hüseynə təvəssül etməklə daha yaxşı, daha tez və daha yaxın bir yol yoxdur. İmam Hüseynə təvəssül etməklə mən Allah yanında sevimli bir bəndə ola bilərəm. Tövbəm qəbul oluna bilər. Mənim keçmişdə o ki, fürsətlərim ki, əlimdən keçib, onlar doldurula bilər, İmam Hüseynə təvəssüldən keçər. Böyük bir alim, bax bu cür kəlam söyləyir. İmam Hüseyn əleyhissalamın mübarək viladətidir. Allah Teala gələn günlərimizi xeyrən bədəl etsin. Həzrəti Əbəlfəzl Abbas ağanın da, İmam Zeynül Abidin əleyhissalamın da gözəl viladət günləridir. Həzrəti Rəsul Əkrəm İmam Hüseyni çox sevərdi və hətta bunu mən keçən günlərdə də qeyd etdim. Övladı vardı, bir oğlu vardı, Maria Qibdiyyə adında zövcəsindən, uşağın adı İbrahim idi. Bəzi yerlərdə var ki, 10 aylığında, bəzi yerlərdə var ki, 1 ay, 1 il, 8 aylığında dünyasını dəyişir. Həmən hadisə belə baş verir. Cəbrail mələk nazil olur, Ya Rəsul Əkrəm, Allahın sənə salamı var. Allah Taala istəyir ki, bir dizinin üstündə İmam Hüseyn nəvəsi, bir dizinin üstündə İbrahim. Allah Taala istəyir ki, bu iki uşaqdan birini alsın. Amma, indi mən danışıram, uşaqdan danışıram. Maşallah, burada da iki dənə uşaq ilə danışır. Hə. Ancaq bu iki uşaqdan birinin canını almaq istəyir, amma ixtiyarı sənin ixtiyarına qoyub. Yaxına, yəni ki, Allah ki, kiminsə canını almaq istəsə, ya Əzrail mələk, burada kimdən kimsə icazə istəyə bilməz, bir dəqiqə mənə bax, belə yoxdur, elə bir şey yoxdur. Amma Peyğəmbər nə ali məqam, böyük insandır ki, Allah yanında, Allahın həbibidir ki, ya Peyğəmbər, ixtiyarı sənə qoyub, hansını vermək istəyirsən qurban? Peyğəmbər Əkrəm baxır ki, oğlu İbrahim, dünyasını dəyişsə, ata olaraq kədərlənərəm. Anası da kədərlənər. Baxır nəvəsi Hüseyn, dünyasını dəyişsə uşaq işəng. Həm mən kədərlənərəm, baba daha çox məhəbbəti var nəvəyə. Həm də Fatimə kədərlənər, istəmir Fatimə kədərlənsin. Və deyir ki, mən İbrahimi qurban verirəm. Üstündən, bu hadisənin üstündən 3 gün keçir, İbrahim dünyasını dəyişir,
qəbri şərifi Bəqi qəbristanlığındadır. Allah nəsib eləsin o ziyarəti hamımıza. Ondan sonra Peyğəmbər İmam Hüseyni çağıranda belə çağırardı. Qurban olum o oğluma ki, oğlumu ona qurban verdi. İmam Hüseynin yəni, məqamı Peyğəmbər yanında belə əziz idi. Ki bugün Peyğəmbərin də sevinç günləridir. Allah-u Teala bu sevinç günlərimizi bərəkətli eləsin.